Dövlət Miqrasiya Xidmətində Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar tədbir keçirilib. Xidmətin rəisi Vüsal Hüseynov bildirib ki, Azərbaycan xalqı zaman-zaman bədnam qonşularımız tərəfindən təcavüzə məruz qalıb. Əzəli, dədə-baba torpaqlarından didərgin salınıb, deportasiya edilib, qanlı faciələrin qurbanları olub. Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılması istiqamətində mühüm işlər görülür. Sonra soyqırımının canlı şahidi, əsirlikdən qayıdan Xocalı sakini Mürvət Məmmədov xatirələrindən danışıb. Xocalı yol gözləyir, bədii film kompozisiyasının ssenari müəllifi Afaq Əhmədova çəkiliş prosesindəki təəssüratlarını bölüşüb. Sonda Azərbaycan televiziyasının Xocalı soyqırımının 28 illiyinə həsr etdiyi Xocalı yol gözləyir film kompozisiyasının ilk nümayişi olub.